Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Zabrat 1 qəsəbəsində 21 saylı poliklinika yaxınlığında yerləşən 118 saylı marşrut xəttinə cəmi 50 metr məsafədə olan bu gözəl və kubçalı həyət evini təqdim edirəm. Ev yerdən 4 daş kürsüdədir, sot yarımın içindədir, 3 otaqlı həyət evidir. Qiyməti isə cəmi 38 min manatdır. Real alıcı olarsa qiymətində endirim olunacaq. Evin sənədi torpağının kupçasıdır. Yəni gələcəyinə kim istəyir evdə də kupça çıxara bilər. Evin dörd tərəfi də cüddaşla tikilib. Kombi xətləri çəkilib. Tam təmirli, aboyları vurulub, polları parketdir. Qoşadaş evdir. Yeni tikili deyil, köhnə tikilərdəndir. Sadəcə ev sonradan təmir edilib. Bu isə uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Evin ümumi sahəsi 80 kvadrat metrdir. Qazı, suyu, ışığı, evin bütün kommunal xətləri var. Çox təcili satılır, almağa tələsin. Gördüyünüz kimi otaqlarının ikisi böyük otaqlardır. Hansını istəyirsinizsə qonaq otağı edin. Birində yataq otağı edə bilərsiniz. Sonda mətbəximiz var. Evin hamam tualeti həyətindədir. İndi onu da çölə çıxıb sizə göstərəm. Bu da evin mətbəxidir. Qiyməti cəmi 38 min manat. Real alıcıya endirim olunacaq. 118 saylı marşrut xətti. Birbaşa Koroğlu'ya işləyir. Buradan Koroğlu metrosuna cəmi 15, bəlkə də 20 dəqiqəlik məsafədir. Bu da evin sanitar qoşağıdır, həyətdədir. Bu qədər. Ətraflı məlumat almaq üçün buyurub zəng edə bilərsiniz.